Elə ki, bu bizə Paris sazişinin tərəfi kimi 2035-ci ilə qədər istixana effekti yaradan qaz emissiyalarını azaltmaq üçün zəmin yaradacaqdır. Əfsuslar olsun ki, uzun illər ərzində Ermənistanın işğalı altında qalmış ərazilərimizdə təbii sərvətlərə, ekosistemlərə, flora və faunaya ciddi ziyan vurulmuşdur. Ekosit, urbisit və kultursit törədilmişdir. Hazırda işğaldan azad edilmiş ərazilərə böyük qayıdış dövlət proqramının icrası çərçivəsində Qarabağ və Şərqi Zəngəzur regionunda həyata keçirilən geniş miqyaslı bərpa və qurucuq işləri ekoloji yanaşmalar əsasında aparılır. Qeyd edim ki, Azərbaycan, Qarabağ və Şərqi Zəngəzur regionlarında ekoloji bərpa prosesinin dəstəklənməsi məqsədi ilə BMT-nin ətraf mühit proqramının ekspert dəstəyi almışdır və bu dəstəyə görə təşkilata